Hayırlı uğurlu olsun Necə Deyərlər. İctimai televiziyanın efirinde bugündən etibarən baxa bilərsiniz bu seriallarda yeni mövsümünə Necə Deyərlər. Biz de devam edirik. Bəli, studiyamızın qonağı da var. Hər zaman olduğu kimi, hər həftənin cümə günü Turan bizlə beraber olur. Sabahınız xeyir olsun. Necəsiniz? Yaxşıyam, sizin de sabahınız xeyir olsun. Çok teşekkür ederim. Peki, elə körpü not ayından başlayaq. Başlayaq. Keçən mövsümdə, yəni 2022-ci ildə Emil Quliyev bizə ilk körpünü təqdim elədi. Bu körpünün bu tayıydı. Bu da o tayıydı. Bu mövsümdə bəli, o tay olacaq. Körpünün o tayında. Çox yaxşı şeylər var, deyim sizə. Bu dəfə mistik, əgər dünyaya getmək istəyiriksə, mütləq bu serialı izləyək. Aha, və mən məsləhət görürəm, bəli. Və bugün mən özüm də izləyəcəyim saat 21:00-dan etibarən. Və Emil Quliyev özü dedi ki, burada çox fərqli işləmişəm. Niyə görə? Çünki burada mistika daha çoxdur ötən mövsümdəki körpüyə nəzərən. Deməli, siz onunla həm söhbət olmuşsunuz. Bəli, bəli. Və serialın sonu necə qutarır? O barədə nə deyirsiniz? Vermek tam olmaz. Elbette ki danışmışım, 8 bölümdür bəli. 8 bölümdən ibarətdir ve çok yaxşı olacak. Niye? Çünkü çok yaxşı aktör bu dəfə heyeti var. Təbii ki, keçen dəfə aktör heyeti de çok güzel idi. Bu dəfə isə fərqli aktörlarda dəvət edib. Hətta Emil dedi ki, mən işlədikcə çok şad oluram ki, yeni simaları tapıram ve görürüm ki, Azərbaycanda ne kadar istedadlı aktör ve aktrisa var imiş. Heç biz onları qəlibə salmamışıq, heç bilməmişik. Onlar da işlədmişik. Bəli, bəli. Təsəvvür edin, bu dəfə əlavə gələn qonaqlar da seriallar çəkilir. Əlbəttə ki, təbii bu artdıqca bu sistem, bu quruluş çoxaldıqca, işlər çoxaldıqca bu da olacaq. Bəli, bəli, ulduzlar da çoxalır və bizə yeni simalar gəlir və bu dəfə körpünün o tayında əlavə olaraq gəlib deməli Həcər xanım Rus Dram Teatrının aktrisası da bilirsiniz. Və eyni zamanda Amid Qasımov. Mən Amid Qasımovu uzun illər əvvəl də Yux Teatrından da tanıyıram. Çox yaxşı aktördür. Və yaxşı ki, bu mistik janrda olan seriala Emil onu dəvət edir. Və əminəm ki, onun simasına tam oturub bu obraz. Nofəli bilirik. Nofəl Mamed obrazında keçən sezonda vardı. Bu mövsümdə də gələcək görüşümüzə. Amma bu dəfə, keçən dəfə mistik mövzu gedirdi təbii təsbihin üzərində. Bu dəfə olacaq kitabın üzərində. Və ruhlar dünyasına gedəcək kitabda nələr olacaq, o dünyaya necə gediləcək və bu dünyadakıların o dünyaya gedib qayıtma şansı necə olacaq və bax bu mövzu 8 bölümdə yerləşdirilib. Eyni zamanda burada Sabirə xanım Abdullayeva da olacaq və təbii ki çox yaxşı aktrisalar, deyirəm də aktyorları toplayıblar və eyni zamanda burada antagonizm var. Çünki xeyirlə şərin mübarizəsi burada əsas mövzudur və bilirsiniz bu əbədi və əzəli fəlsəfi mövzudur və ona görə də burada antagonist bir obrazda olacaq Amid Qasımov və bunu görəndə çox sevəcəksiniz bu obrazı və əminəm treylerdən də artıq onun simasını gördük və Emil Quliyevə uğur arzu edirik və İctimai Televiziyanın tamaşaçılarını bugün saat 21:00-da dəvət edirik ekran qarşısına mütləq izləyin, heç peşman olmayacaqsınız çünki 2022-ci ildə çox böyük reytinglə izlənilmişdi bu serial, bəli, bilirsiniz və eyni zamanda da Əqrəb izlənilmişdi Əqrəb mövsümü və təptəzə də bir xəbərdir, bir cümlə ilə deyim ki, axşam Emil Quliyev dedi ki, noyabr ayından etibarən biz Əqrəb 2-nin çəkilişlərinə start veririk. Bu super bir açıqlamadır. Bir daha təkrarlayın, bir daha təkrarlayın. Noyabr ayında Əqrəb mövsümü 2 serialının çəkilişlərinə start verilir. O da təbii ki, İctimai Televiziyanın sitesi alır. Biz çox istəyirik bilək ki, kinoteatrlarda gidib baxa biləcəyimiz hansı filmlər var? Kinoteatrlarda çox gözəl doğrudan filmlər var və mən buradayım ilahi, təbii ki, İctimai Televiziyanın da media dəstəkçisi olduğu bir filmdir. Bilirsiniz, yenicə ekranlardadır, daha doğrusu böyük ekranlardadır. Kinoteatrlarda Rasim Cəhvərin əsas rolda olduğu bir filmdir və Qulu Əsgərovna Nicat Dadaşova da uğur arzu edir. Çox yaxşı bir bədii və təmpərvəlik mövzusunda bir film ekranlaşdırdılar. Bəli, filmə biz getdik, dəvət olunmuşduq, çox gözəl. Və bir şey qeyd eləmək istəyirəm ki, filmdə zəiflik var, filmdə müəyyən nöqsanlar var, filmdə bu var, o yoxdur, o var, bu yoxdur. Bunu deməkdənsə, gedib orada filmə baxmaq, dəstək olmaq və Qarabağ mövzusunda bəli, işlənilən və təmpərvəli filminə dəstək olmaq mütləq lazımdır. Təbii ki, eyni zamanda Vaqif Mustafayevin Həyat deyəsən gözəldir filmində bu sıradadır. Amma yeni ekranlara gələn, tamaşaçılarımıza təqdim olunan əcnəbi filmlər də var təbii ki. Ən məsləhət olacaq filmlərdən ikisini sizə deyim. Biri qorxu janrında olandı. Kim istəyir gedib baxar bu janrı sevən? Bu Freddy'nin 5 gecəsi filmidir.
çox fərqlidir. Deyim sizə niyə Jason Blum'un rəhbərliyi ilə çəkilib. Bilirsiniz də Blumhouse çox qorxu filmlərini Annabelle-də, Sinister-də, Mişar silsiləsidir. Bunlar yəni təqdim eləmiş bir böyük şirkətdir və bu filmi də onlar təqdim eləyirlər. Çox maraqlı bir qorxu janrındadır. İnanın ki, maskotların insanlara nələri təqdim eləyəcəyini, hansı qorxunu yaşadacağını bu filmdə tam görəcəksiniz. Özü də böyük ekranda. Bəli, çox maraqlı filmdir və eyni zamanda dram janrında və kövrələcəyiniz bir film izləmək istəyirsə, təbii ki, çoxdandır mən Türk istehsalı olan film demirdim, amma bu Hər şeyə rağmen adlı Türk istehsalı olan bir filmdir. Çox yaxşı filmdir. Yəni məşhur iş adamı İlhan Doğanın həyatından bəhs eləyir, bioqrafik dramdır və bilirsiniz o hələ 25 yaşından etibarən Avropada müthiş türk adlandırılırdı. Yəni o dərəcədə istedadlı yetim oğlan, atası, anası olmayan, zibil torbası adlandırılan uşaqlar arasında bir oğlan özünü necə yetişdirdi və Doğan Holdinglərinin rəhbəridir bugün və bir insanın sıfırdan başlayıb haralara yüksələcəyini bu filmdə çox yaxşı görəcəksiniz. Mütləq kinoteatrlara gedin. Filmlər haqqında həqiqətən də belə heyrətlə dinləyirik sizi. Polşa filmlərinin nümayişindən də danışaq. Hə, mən Polşa filmlərini öz növbəmə deyim ki, çox sevirəm. Çünki mənim ən sevdiyim istehsal həm Polşadır, həm İrandır. Bunlar mənim çox sevdiyim film istehsal ölkələrdir və Polşa Visla film festivalı ilə Azərbaycan kinematoqrafçılar birliyi hər zaman əlaqədə olurlar və onların müqaviləsi əsasında bu ildə oktyabrın 10-unda təntənəli şəkildə açılışına başlayacaq və bu film 6 bədii film təqdim olunacaq Polşa istehsalı. Bilirsiniz, Polşa filmə bizim Azərbaycan kinosunun 125 yaşıdır. Polşa kinosunun isə 124 yaşıdır. Bizdən bir il balacadılar və çox qədim tarixləri var. Ona görə də Polşa, təsəvvür edin ki, Polşa bizə Polanskini tanıtdı, Zanussini tanıtdı. Bəli, Polşa bizə Pavel Pavlikovskini tanıtdı. Yəni bu cür peşəkarları verib kino dünyasına. İlk film isə olacaq Centilmenlər, yəni hətta Qorxulu Centilmenlər, Təhlükəli Centilmenlər bu adda bir filmdir. Bu film o qədər gözəl filmdir ki, Polşa istehsalı olan kriminal komediyadır və mütləq gedin baxın. Wes Andersonun elə bir ki, burada üslubu var. Çox maraqlı bir filmdir və giriş pulsuzdur, sərbəstdir. Hər kəs, bütün kinosevələr Azərbaycan kinoteatrına gedib bunu izləyə bilərlər. Təqdim olunur. Bəli, düz oktyabrın 31-nə dək mütləq maraqlı filmləri gəlir. Bəli. Və deyim ki, Tomasz Kot əsas qəhrəman. Amma bilirsiniz, məşhur Polşalı aktyordur və onu da sevənlər mənim kimi gedib Tomasz Kotu orada izləyə biləcəklər. Turanə, Haluk Bilginer və Angelina Jolie. Bu artıq sosial şəbəkələrdə hər yerdə paylaşılır, deyilir. Bu film haqqında. Bu filmi mən bircə feşləndə bu proyekti çox sevinmişdim. Əslində, Pablo Larraín, Çilili kino rejissor, Angelina Jolie-ni çox istəyirdi. Çünki o deyir ki, mənim iki böyük sevgim var. Biri kino, biri opera. Və ikisini birləşdirib film eləmək istəyirəm. Və bu filmdə mən Angelina-nı görmək istəyirəm Maria obrazında. Maria Callas isə Yunan əsili bilirsiniz, çox məşhur opera mühəndisi olub və çox səs salıb, yəni soprano və o 53 yaşında ürək tutmadan və depressiyadan vəfat edib. Çünki onun həmyerlisi olan Aristotel Onassis çox milyarder, çox imkanlı bir iş adamı onu sevib. O da öz ailəsini dağıdıb bu sevgiyə görə, Maria da öz ailəsini dağıdır, amma onların bu sevgisi sonradan yenə baş tutmur və sevgilisi ona xəyanət eləyərək Kennedy-nin dul həyat yoldaşı olan Jacqueline Kennedy-ni alır və Maria bunu qəzetlərdə görüb şok olur. Yəni qəzetlərdən oxuyur bunu ki, dünənki sevgilisi bugün artıq başqası ilə ailədir. O çox böyük səs-küy yaratmışdı o hekayə. Real faktlar təbii ki və orada Marianı canlandıracaq Angelina Jolie və Haluk Bilginer də həmin onlar sizi canlandıracaq. Əsas qəhrəmanı. Yəni, bu da belə bir qeyri-adi bir şey olmadı mənim üçün. Bəzilər deyirlər, ah, Haluk Bilginer belə bir Hollywoodda filmə çəkiləcək falan. Əslində, çəkilməlidir. Çünki Haluk 11 il London Teatr Akademiyasında 11 il aktor kimi fəaliyyət göstərib. Sonra pedagog kimi, bilirsiniz də, ingilislər qəbul eləmir əcnəbiləri öz teatrlarında. Amma onun səsi, tonu, tələfüsü, klasik ingilis dilini o qədər gözəl bilir ki, Haluk həm də Steven Knight-la dostu deyə bu seri yəni filmin senarisini yazanla. Və o yəqin ki, mənə elə gəlir ki, Steven Knight-ın da məsləhəti olub burada, Haluk Bilginəri. Əlbəttə, çünki onlar o kastingi keçirdilər, əlbəttə. Və Haluk Bilginer həm də Yunan dilini gözəl bilir. Ona görə də Aristotel Onassis obrazına Haluk'un siması, səsi, Yunan dilini bilməsi və Steven Knight-la dostluğu əlbəttə ki, mən də çox məmnun oldum. Bütün yaxşı məqamlar toplamış. Elə gözəl izah elədi. Kimi kastingi ötürüb, kimin tanışıdır, necə məsləhətləşir. Çox gözəl, Turanə. Təşəkkür edirik. Çox
çok sağ olun, doğum məlumata görə. Çok minnettarım, uğurlar. Hoş oldun yenə də. Mənə də həmçinin. Artık bilirik hansı filmləri, harda necə baxacaq. Mütləq edib baxaq. Qısa müddət ərzində çok məlumat. Bir həftədən sonra yenidən görüşəcəyik, amma tamaşaçılarla isə qısa fasilədən sonra burada görüşürük. Studiyamızın çok maraqlı qonağı var. İzləmədə qalırsınız.